Tədbir dövlət himninin səsləndirilməsi ilə açıq elan olunduqdan sonra Azərbaycan dövləti və xalqı uğrunda canından keçmiş bütün şəhidlərin xatirəsi bir dəqiqəli sükutla yad edildi. Tədbirdə çıxış edən Qubadlı rayon icra hakimiyyəti başçısının mavini Allahverdi Haqverdiyev qeyd etdi ki, şəhid ailələrinə qayğı həmişə dövlətin diqqət mərkəzindədir. Son illər respublikamızda şəhid ailələrinin sosial müdafiəsinin gücləndirilməsi, onların mənzil-məişət şəraitinin yaxşılaşdırılmasına yönələn tədbirlər bunun bariz nümunəsidir. Həmçinin qeyd edildi ki, Qubadlı rayonu torpaqlarımızın bütövlüyü uğrunda mübarizədə 238 şəhid verib. Azərbaycan Respublikası Prezidentinin sərəncamı ilə Qubadlı rayonundan olan 11 nəfərə Azərbaycanın milli qəhrəmanı adı verilib. Şəhidlərin xatirəsinin anılması şəhid ailələrinə qayğı rayon rəhbərliyinin diqqət mərkəzində olan məsələdir. Prezident İlham Əliyevin və rayon icra hakimiyyəti başçısı Malik İsaqovun tapşırığı ilə şəhid ailələrinin problemləri vaxtaşırı öyrənilir, həllinə köməklik göstərilir. Qubadlı rayon icra hakimiyyətinin başçısının mavini Xoşqədəm Aliyeva qeyd etdi ki, Qubadlının başını uca edən şəhidlərdən biri də Vasil Əliyevdir. Vasil Əliyev nümunəvi xidmətinə görə Daxili İşlər Nazirliyi tərəfindən polis əlaçısı döş nişanı ilə təltif edilib. 1992-ci ilin 19 oktyabrında Qaraqaya yüksəkliyi uğrunda gedən qeyri-bərabər döyüşlərdə qəhrəmanımız xüsusi rəşadət nümayiş etdirdi. Tədbirdə çıxış edən Qara İlyasov adına Qubadlı rayon şəhər 1 saylı tam orta məktəbin direktoru Hümbət Hümbət Əliyev vurguladı ki, 2016-cı ilin aprel döyüşləri Azərbaycan ordusunun qüdrətini bir daha sübut edərək göstərdi ki, bu ordu nəinki ölkəmizin ərazi bütövlüyünü mənfur düşməndən qorumağa, həm də çox az müddətdə işğal olunmuş ərazilərimizi düşməndən azad etməyə qadirdir. Döyüşlər nəticəsində 11 min hektarlıq ərazi işğaldan azad edildi. Digər çıxış edənlər isə şəhidin əziz xatirəsini yad etdi və onunla bağlı unudulmaz xatirələrini danışdılar. Şəhidin həyat yoldaşı Aygün Əliyeva çıxış edərək şəhid ailələrinə göstərilən diqqət və qayğıya görə Azərbaycan Respublikasının prezidenti Cənab İlham Əliyevə və rayon rəhbərinə dərin minnətdarlığını bildirdi. Vasil haqqında xatirələr çox danışmaq olar. Vasil o qədər səmimi insan idi ki, yəni hər dəqiqə bizim diqqəti bizim üstümüzdə idi. Mənim özümə qarşı çox diqqətli olubdu. Yəni, hər tərəfdə mən həqiqətən çox istəyirdi. Elə bir ki, nədir, mən bir dəqiqə görməsəydi, elə bir nəfəs ala bilmirdi, yaşaya bilmirdi. Məsələn, birdən gördüm ki, yemək lazımdır, mənsiz oturub çörək yeməzdi. Bugün çox təəssüf ki, mən tək qocalıram, buna çox təəssüf eləyirəm. Nə deyim, bayaqki kimi ömür gün yoldaşımı, həyat yoldaşımı. Bugünkü gündə təbrik edirəm. O, onsuz da əbədiyyətə qovuşdu. Yəni, o heç vaxt ölmədi. Nəinki bizim, nəinki bağlarının. Xalqın həmişə yaddaşında qaldı, həmişə qalacaq da. Nə qədər ki, Azərbaycan var, nə qədər Azərbaycan xalqı var, Vasili yaşayacaqdır. Anım tədbirinin sonunda məktəb şagirdlərinin ifasında qəhrəmanlıq və vətənpərvərlik mövzusunda ədəbi bədii kompozisiya nümayiş olundu. Gülbahar Ülkər, Firuzad Gözəlov, Dünya TV.